bravo. Axşamınız xeyir olsun. Bu möhtəşəm açılışa görə Azəri Atəşi rəqs qrupuna sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Lətifə, həmişəki kimi möhtəşəmsiz. Çox sağ olun. Söz dolu, söhbət dolu verilişimizi açıq elan elədiyimizə görə istəyirəm elə haylı küylü, toylu busatlı, adına layiq, hər gəldiyi yerə sevinç gətirən Respublikanın əməkdar artisti Sevinç Sarıyeva buyursun.
Bəh, bəh, bu coşkulu belə təqdimatla, bu coşkulu verilişdə, bu gözəl verilişdə. Bah, ay Allah, bura gələndə keyfimiz açılır. Budur, budur. Valla, girirəm içəri, deyirlər ki, toya gedirəm. Aha. Məsələn, bir yerə gedirəm. Elə istədiyim qohum əqrəbə evinə də gedəndə, qapını tak-tak döyürəm. Gec açırlar. Bir də döyürəm, gec açırlar. Az nağarısınız, ay bacı, içərdən nəyə iş görürsün? Açın da bu qapını. Tak-tak girəndə içəri bir qışqırla, bir bağırtıyla, bir səslə, küylə. Orada artıq nəsə varsa yaddan çıxır. Qaynana gəlinlə tutaşırsa yaddan çıxır. Ay maşallah. Yezinə qaynana ilə tutaşırsa yaddan çıxır. Ay sağ. Səndən hər evə lazımdır. Hə, hə, tövbə. Girdim toya, oynaya girməsən ürəyim partlayır. Maşallah, maşallah. Ha, bu toy nə üçündür? Deyirlər, toya nəyə gəlmişik? Buna nəyə gəlmişik? Deməyə, gülməyə, oynamağa. Dünyanı da gülmək xilas eləyir. Bəli, bəli, bravo, alqışlayın. Qəlbimizdən, könlümüzdən, bax, bu kini, nifrəti uzaq eləsin. Həmişə sevinç, sevinç salsın ürəyimizə. Amin, İlahi hanım. Məni həmişə ürəyinizə salın, əziz tamaşaçılar. Sən varam. Sən artıq oradasan, oturubsan, bax belə. Canımsa, gözürəm sizi. Xoş gəldin, buyur əyləş, keç əzizim. Canım mənim. İndi bura sevinç. Deməkdə, gülməkdə, oynamaqda, oxumaqda heç də səndən geri qalmayan gözəl səsə, nəfəsə, yüksək mədəniyyətə, mərifətə sahib İbrahimov sahib buyurur.
sen olmasan, sen olmasan, olmasan, sen olmasan. Hayat neyimə gərək sen olmasan, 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 sen olmasan. Susar könül, susar ürək sen olmasan, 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 sen olmasan. Həmişəki şıxlığıla xoş gəldin. Çox sağ olun, hörmətli Dilarə xanım, sevimli, dəyərli aktrisamız Dilarə xanım, Dilarə bacı. Salamlayıram sizi və mənim canım ciyərim, tələbə yoldaşım, əziz bacım, dəyərli sənətkar bacım, Sevinç xanımı salamlayıram. Və dəyərli, çox hörmətli musiqiçilərimizi, Agün xanım, Humay xanım, xanım əfəndimiz, Sevinç xanım başda olmaqla, bəy əfəndilər, sizləri salamlayıram. Və təbii ki, bugün yaxşı söhbətlər var, ha, Sevinç. Mən buradayamsa yaxşı söhbət olacaq. Bilirəm və bizi seyr edəcək çox milyonlu tamaşaçılarımızı səmimi qəlbdən, canı könüldən salamlayırıq. Ay, xoş gəldin. Təbətin üçün təşəkkür edin. Buyur, keçəklər. İndi bura kim buyuracaq? Karifey aktorumuz Cahandar Ağa obrazı ilə öz adını kino teatr tarixinə qızıl hərflərlə yazdıran xalq artistimiz Ələddin Abbasovun nəvəsi, sevimli aktorumuz, Yuxu kimi serialından tamaşaçıların həm məhəbbətini, həm də deyərdim məndən beş betər nifrətini qazanan Cəmal obrazı ilə tamaşaçıların daha çox tanıdığı Gəncə Dövlət Dram Teatrının aktoru Samir Oktayoğlu. Xoş gəldin, Samir. Xoş gördük, hər birinizə çox sağ olun. Bağışlayın, biraz gecikdim. Ey, yaxşıdır, yaxşıdır, yenə yaxşıdır. Başıma oynatıblar, danışaram sonra. Buna da şükür gəldin, çıxdın. Səni burada görməyimə inana bilmirəm. Yuxu kimi gəlir mənə. Niyə? Zatən Bakıdayam da, gəlmişəm. Xoş gəldin. Maraqlı söhbətlərimiz olar, inşallah. Minnətdarım sizə, hər birinizə, bütün ARB şirkətinə, rəhbəriyə məni qonaq dəvət edirsiniz. Xoş gəlmisən. Gül kimi qonaqlarımız var. Salamlayıram. Nəylə gəlir, qəşək qanıyıb qarışacaq. Çox sağ olun, minnətdarım. Gözəl Bakınıza, gözəl Gəncəmizdən Bakımıza xoş gəlmişsiniz. Çox sağ olun. Buyur keçəklər. Böyük sənətkarımızın, qanı sənətkarımızın ciyar farəsi, nəvəsi. Bəli, bəli. Çox sağ olun. Xoş gəldin bir daha. Mən istəyirəm ki, biz danışaq elə ki, karifey aktorumuz Ələddin müəllimdən söz düşmüşkən, istəyirəm deyəsiniz ki, uşaq vaxtında sizdə gördümü, özü dedim ki, bala, sən böyüyəndə səndən nəsə olacaq, bunu deyir. Deyim, deməli, biz Bakı şəhərinə qohum toyuna gəlmişdik. Babam idi, bibim idi, bir də mən idi. Aslan Abbasımın oğlunun toyuydu. Babamın qardaşı oğluydu. Bizi apardılar, oturdular deputatlarla. Çünki o özü də deputat olubdu. Mən də yeni-yeni aktorluğa başlamışdım. O da dedə bala, səndən aktor olmayacaq. Nəsə, oturduq. Nizami müəllim var idi, familiyası, soyadı yadımdan çıxıb. Didərədi müəllim, bütün evlatlarınızın, nəvələrinizin adlarını oynadığınız obrazlarla qoyursunuz. Oktay, Eloğlu, Aydın, Gültəkin, Ziya. Bəs bu nəvənizin adı niyə Samirdir? Kişi başını qaldırdı, bir mənə baxdı, bir bunlara baxdı. Gördüm, cavab tapanmır. Dedim, olar bu suala mən cavab verim. Hamı da dedi, buyur. Dedim, mən anadan olanda teatr məzuniyyətdəyik. Dedim, barim. O neçə yaşında demirsən? Mənim, deyim sizə. Əla. 20, 21 yaşım var. Ya, maşallah, yaxşıdır. Yaxşı hazır cavab olmuşsa. Sonra belə bir nəsihəti, bir sözü varmı ki, indiyə qədər qulağındadır ki, babam mənə demişdi ki... Mən çox xoşbəxt aktorlardan biriyəm ki, onunla 3 tamaşada oynamışam. Bir Mahnı Dağlarda qaldı tamaşası idi, İlyas Əfəndiyevin. O oynuyordu, böyük təyir. Mən oynuyordum Qaragöz oğlanı. Bir Ağaçarım xan Ərdəbilli, bir də ki, bu Kovcanın qana-qana səri. Onun tövsiyəsi o idi ki,
elə danışmalısan ki, axırıncı riyadda oturan sənin səsini pıçıltı da olsa eşitməlidir. Bu bizim teatrın köhnə binamızın akustikası çox güclüydü. İndi sağ olsun dövlətimiz, dövlət başçımız, Mədəniyyət Naziri, Gəncə İcra Hakimiyyəti gözəl, möhtəşəm bizə bina artıq istifadəyə veriblər. Bu yaxınlarda köç sağlıq o binamıza. Bir dəfə baş ağrısı olmasın. Qanaqan tamaşasında girirəm səhniyə, səhnə qaranlıq. Bu da divanda uzanıbdır. Mən onu görmürəm. Gəlir divanda oturanda belə eləyir, mən səysənirəm. Tamaşa bununla başlayır ki, mən deməliyəm ki, qoca, siz burada neyinirsiniz? Mən onun baxışına baxdım, tutuldum. Danışa bilmədim konkret. Belə üzümə baxdı, deyən qorxdum. Başımla belə elədim. Keç, orada su var. Bizdə pomrejin yanında su olur əmin. Get su iç. Getdim, su içdim. Əsərdə yox da belə bir şey. Aha. Yaxın gəldim. Özünə gəldim, deyirəm, bəli. Mənə nə demək istəyirdin? Dedim, qoca, siz bu da neymişsiniz? Tamaşamız başladı. Yəni, onun o baxışı, o zəhimli baxışı mənə tutdu. Keçən əzərə mən. Hə, bax belə. Sonra... Böyük bəy oynuyordu, mən Qaragöz oğlanı oynuyordum. Türmə kartinası var, Şahnazla görüşü var batısından. Gəldim onun əlinə girəndə belə baxdım. Əlimi bırax. Dedim, niyə yıxılarsan qaranlıqla? Bizi tamaşa seçmir. Mən böyük bəyəm. Sən də kak oynu bu saldat. Əlimi bırax, mən özüm dedim. Allah rəhmət eləsin. Allah o dünyasını versin. Yeri behiş də olsun. Həqiqətən böyük sənətkarımız. Ümumiyyətlə, Dilarə xanım, Ələddin müəllimi heç kim Ələddin müəllim olaraq müraciət eləmirdi. Mənim yadımdadır ki, həmişə Cahandar ağa gəldi deyirdi. Bəli, bəli. O Cahandar ağa ilə artıq Ələddin müəllim özün sənətdə bu aləmdə, teatr aləmində, kino aləmində sübut eləmişdir. Yəni, Cahandar ağa... Adıyla tarixləşdi. Həm Cahandar ağanı tarixləşdirdi, həm də Ələddin Abbasov adını tarixləşdirdi bir aktyor kimi. Bəli, bəli. Mən nəyi demək istəyirəm? Yuxu kimi də bu Cəmal xarakterinə səni tamaşaçılar əməlli başda tamam başqa rakırsdan tanıyırlar və səndən şübhələnirlər. Deyirlər, bunun canında var. Canında olmazsa bu qədər inandırıcı olur. Valla bu, Allah Rövşən müəllimin canına sağ eləsin. Bəli, buradan salamlayır Rövşən müəllimin. Mən də salamlayıram. Vüqar Əmirov, bizim ikinci rejissor. Vüqar bəyə də çox salamlar, bütün komandayam. Elxan Xanalizadə, hər birini salamlayıram. Baş prodüserimiz Rizvan müəllimi. Hər birini ayrı-ayrılıqda təşəkkür edirəm. Valla, bizi bugün Azərbaycanda tanıdan Rövşən İsaq oldu. Mən şəxsən Gəncədə işləyirəm, 29 ildir teatrda işləyirəm, uzaq başı mən Gəncə ictimaiyyəti tanıyar və yaxud da ki, bir-iki rayonda tamaşa oynayarıq, amma bu gün... Samir, üzr istəyirəm, sözünü unutma, 5 il Gəncə Filarmoniyasında işləmişəm, mən səni tanımamışam orada, mən yuxu kimidən səni tanımışam. Görürsünüz, görürsünüz, siz 5 il orada işləyib, mənə tanımışam. Bir dəfə teatra gedəydin də oradan ora. İnanırsan, gedirdim məşq, biz orada məşq edəyəndə, bizim Filarmoniyada məşq edirdiniz də çox vaxtı. Şahnaz xanımın vaxtında işləyirsiniz. Şahnaz xanımın vaxtında Fikrət verdiyi, valla rəhmət eləsin, təzə rəhmətə getdi. Fikrət o vaxtı işlədim, teatr məşq edirdilər. Sadəcə olaraq, həmişə, həm vaxt baxırdım ki, Gəncə teatrı daimi məşqdədir, həqiq Dilara xanım. O qədər fəaliyyətdə idi ki. Çox özür istəyirəm, bu dəqiqə elə bir atmosfera yaranıb ki, teatrda. Sağ olsun bizim teatrın yeni rəhbəri Aqil müəllim Bəhramlı. Mən ondan icazə aldım ki, bəs Dilarə xanım mənə verir. Mən də təşəkkürümü bildirirəm ki, icazə verdilər. Və çox qəribədir ki, Azərbaycan teatrında bir il ərzində 5 tamaşa hazırlanır. Bu mümkünatı yoxdur. Uzağı 2-3 tamaşa hazırlayır. Biz bir il ərzində 5 tamaşa hazırlamışıq. Ay, maşallah. Biz Cavad xan hazırladıq. Biz Hüseyin Cavidin anasını hazırladıq. Biz xanıma bu dəqiqə hal-hazırda tamaşa özü təhvil veriləsidir. Xanımanı hazırladı. Kral ölür, ölmür, yoxsa ölür bilməm, adı yazmasın. Biz də bir uşaq tamaşası hazırladıq. Bizim cavan rejissorumuz Şahmar müəllimin quruluşunda danışan gəlinci. Yəni, bir ilə 5 tamaşa. Ay, maşallah. Hələ buna baxmayaraq, mən vaxt tapıb, icazə alıb. Hələ siz, bu nəinki bura gəlmişsən, həm də vaxt tapıb seriala da çəkə bilirsən, bu özü həqiqətən qəhrəmanlıq. Yox, sağ olsun, bizim rəhbərlik bizə hər bir şəraiti yaradır. Sənin bir vaxtların olub, indi 5 dəqiqə vaxtın yox deyir. Demə, demə, saatçılarda damını oynuyordum, indi saatçıya da girə bilmirəm.
Samir əməli başdı. Necə hiss olunur ki, gözəl danışığı Azərbaycan dilində, Gəncə ləhcəsində çox gözəl danışır. Siz heç şübhələnərsiniz ki, rusca danışar? Xeyr, heç vaxt şübhələnmərəm. Çünki o qədər səlist Azərbaycan dilində. Mən rus dilində oxumuşam məktəbi. Rus dilində. Mən bildim ki, Gəncədə rus dilində oxuyub Samir bəy. Ha, mən 27 saylı orta məktəbi bitirmişəm. Aha. Amma instituta girməmişəm. Çünki ehtiyac yox idi. İnstitut bizim evin içində idi. Dərslər evin içində keçirdi. O boyda akademiya. Akademiya. İndi mən istəyirəm ki, rusca bir monologdan mı deyim? Belə bir paymadan mı deyim? Mən bir şeir deyə bilərəm rus dilində. Mən o şeirdə beşə olmuşam. Məktəb vaxtı 94-cü ildə. Bizdə konkurs keçirdi rus ədəbiyyatının şairlərindən. Mən bir şeir dedim, hamı da dedi, malacəs, malacəs, ətəcü Puşkin, dedim, hədə qoyaqla kimi deyim. Aha. Deyir, ya çaryon çaryev dirzavi, mudrıq mısli ninki stal, pavilitilən prostransla şaxan vremini yastal, qromıq mayıbo dıxanya poluzvuçni kolakolçik, Свой калам, свой чак победный, я над миром возружал. Хамы мислили, я говорю, ки... А бу Пушкин дахиди, дедим, а кши на Пушкин Низами Гэнзэви, дей бу на Пушкин. Браво, браво. Яны рус окуйсан, рус адамят. Хайгатам, русча бу кадар гюзэл, Азербайджанча да, русча да, бу кадар гюзэл данышма, хайгатам, мэн истэдим ки, бугюн tamaşaçılar yuxu kiminin cəmalını həm də başqa cür görsünlər, başqa cür tanısınlar və yolu Gəncəyə düşəndə inşallah ki, Gəncə Dövlət Dram Teatrına da baş çəksinlər, oynadıqları tamaşalara da baxsınlar. Haradasa Sevinç 6 ilə qədər Fransada yaşayır. Oranın qaşa qatıqları olurdu yeri gəlmişdi. Valla, hə. Mən bax. Cəmal kimiləri tanıyırsan mı? Bizim qonşu. Xaricilərin gözü səni daha tez tutur, nəyə ki bizimkilərin? Hə, hə, xaricilərə, şükür xaricilərə. Gülə-gülə deyilə, gülə-gülə deyilə. Mən onlara Azərbaycan dilini öyrətdim. Yarım saat vaxt verin, burada bu fleytədə çalın. Dizayn qrupunun təqdim etdiyi Solida inşaatın bəzəyidir. Solida mağazalar şəbəkəsi yeni filialların açılması münasibəti ilə bütün məhsullara 50% endirim edir. Göz oxşayan kermogranit, parlaq kafel mitlaq, üzüyü bəzəyər brilliant qaşlar, divarı bəzəyər travertin daşlar. Sanki bu bir okeandır sonsuz, Amma bu bir hovuz və hovuz məhsulları sözün əsr mənasında həyatınızı gözəlləşdirəcək. Həyatınızı inşaatın bəzəyi olan Solida ilə bəzəyin. Baş sponsorumuz Grand House Baku Mebel mağazası Türkiyənin klasik, avantgard və luxury tərz mebellərini Azərbaycana gətirir. Mebellər keyfiyyətli dizayna və qiyməti ilə fərqlənir. İndirim kampaniyalarda təşkil olunur. Tək şəxsiyyət vəsiqəsi ilə 36 aylıq kreditlə istədiyiniz mebeli ala bilərsiniz. Məhsulları onlayn kreditlə də sifariş verə bilərsiniz. Mağaza çatdırmanı da, quraşdırmanı da özü həll edir. Grand House Baku Mebel mağazasında mebel deyil, xoşbəxtlik satılır. Xoşbəxtliyinizi Grand House Baku Mebel mağazasında əldə edin. Yeni evə köçənlər, yeni qız köçürənlər, yeni evə, yeni evlərə qonaq gedənlər, qulağınız məndə olsun. Çünki yeni ili, yeni fürsətləri Qaracadan gəlir. Qaracada Granit Toaster 60% indirimlə, yəni 89 manat 90 qəpiyə təklif olunur. İlin günün bu vədəsində bu boyda indirim hələ heç bir yerdə yoxdur. Elə Qaracadan da heç yerdə yoxdur. Qaraca, paylaşacağınız çox şey var. Biz Samirə yenə qayıdacaq. İndi istəyirəm Sevinclə bağlı deyim ki, Sevinc, bilmirəm tamaşaçılar bilir, bilmir, bilmirlərsə məndən eşitsinlər. Haradasa Sevinc 6 ilə qədər Fransada yaşayıb. Hə, 5 il. Yəni, bir dənə özün bu barədə nə tər oldu ki, Sevinc Sarıyeva və Fransa nə baş verdi? Mən sözün açığı 2000, demək ki, birdə qəbul oldum konservatoriya.
2003'de, 2004'de bizim buradan salamlayıram. Erşan Mansurov, Malik Mansurovu. Dedilər, bir dənə salamlayırıq hər iki böyük sənətkarı. Və bizim də Fransada yaşayan bizim gözü çox gözəl bir xanımımız var ki, Azərbaycan musiqisini həmişə təbliğ eləyir orada, Fransada, xarici ölkədə. Və dedilər ki, bəs konsertimiz var, gedirik orada belə. Getdik konsertə. Konsertdən çıxandan sonra bizə orada yaxınlaşdı bir nəfər Mark Lupit, Fransalı. Dedi ki, mən Azərbaycan, tək onun üçün fərqi yox idi. Yenə deyirəm, ya Sevinç Sariyeva, ya Sahib İbrahimov. O sadəcə olaraq Azərbaycan musiqisini istəyirdi. Başa düşürsün. Muğamlarını. Muğamlarını, Azərbaycan muğamını istəyirdi. Folkloru, Azərbaycan folkloru. Çox gözəl bir təklif irəli sürdü ki, dedi, mən istəyirəm özdə sizlə 5 illik müqavilə bağlayım, müqavilə imzalayım. Hı-hı. Kim istəməz həmin vaxtı? Dədə, vay, dedim, özdə bəri başdan qanararını da bəri başdan verirəm. Həqiqi, tövbə. Gəldim, nəysə, dedim, ay, uşaqlar, yaxşı bir işdir. Erşən dedi, biraz götür, qoy eləyək, nə bilim, nə dedim, nə də, nə götür, qoy eləyəsin. Mənucə götürmüşəm. Mənucə götürmüşəm. Bir dənə qol çəymək lazımdır. Biz elə oldu ki, Mark Lüfit gəldi Azərbaycana. Dedi, gələcəm Azərbaycana. Mən də orada oxumuşdum, demək, Çobun Bayat oxumuşdum. Dedi, xaric səgah oxumuşdum. Dedi, kimə dedi ki, dedi ki, bax, mənə bu muğam lazımdır. Çaldı, özü də qəşəng ud çalırdı. Həm də bizim dini o adam qəbul eləmişdi. Müsəlman dinini qəbul eləmişdi. Həyat yoldaşıdır. Mirey xanım onun bütün kişinin işdən gücdən xəbəri yox idi. İşin hamısı Mirey xanım təşkil edirdi. Elə oldu, bu burada göstərdi və kim özün göstərdi, xeyir olmadı. Kişi dedi ki, yox, sevinç ki, sevinç. Gəldik, müqaviləni imzaladıq. Bir il pulumuzu da bəri başdan verdi hər konsertimizdən qanararında. Belə oldu ki, dedi, bir ayda el olacaq ki, 10 dənə konsert olacaq. Yəni, siz gedib gəlmək qeyri-mümkün. Dilara xanım, mən dedim ki, mən gedib orada yaşayab. Çünki elə bir vaxtı idi ki, bilirsiniz, demirəm, bizim ölkə həmişə gözəl ölkə olur, həmişə belə dünyaya çıxılacaq bir ölkə olur. Çünki gedib gəlmək mənim üçün çox çətin idi. Gitmək, gəlmək, get bir 10 dənə konsert. Niyə gedim gəlim? O ki, mən işləyəsəyəm, qalım da. Sonra getdim 2004-dən, 2003-dən, 2004-dən. 2003-də getdim ora, 2004-dən getdim artıq ora. Düz 5 il. 5 il. Bir düzdür, gəlib gedirdim. Amma qəşək Dilarə xanım, qəşək şəraitimi vermişdilər. Çox gözəl bir belə imkan yaratmışdılar. Fransanın Lyon şəhərində gözəl bir konservatoriyada işlə təmin eləmişdilər. Öz də oradan tək Fransanın özündə yox ha. Demək, 20 dənə ölkə, bir 20-25 dənə ölkədə biz... Dil məsələsini necə? Nə qədər çalışdım, bir dənə o səhər-səhər yeməyindən başqa, səhər o salam, merci bukudan başqa heç nə öyrənə bilmək. Merci baklo və salam. Hə, merci bukudan. Bonjur da deyə bilən. Bonjur, eləyirdim, onları eləyirdim. Pardon, onları eləyirdim, hamısı. Heç mağnısını da öyrənəm. Yox, yox, heç nə öyrənə bilmək. Mən onları öyrədirdim, bilmirlər axı onlardan, mən başa düşmürlər. Qıza oxuduram ki, denən gülə, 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 ay xanım. Qız oxuyur belə, güle, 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 güle. Dedim, yalansa sənin başına daşısın. Güle, güle deyil, güle, güle deyilir, güle, güle. Mən onlara Azərbaycan dilini öyrətdim. Elə gözəl, Azərbaycan plovunu öyrətdim. Bizim özümüzün yeməkləri. Xəngəl kəstim onlar üçün. Dedim, baba, yeməklərimiz. Hələ orada əlavə qonaqlar çağırırdım ki, gəlirdilər. Qəşək bizim mətbəximizdə. Qurudu hardan alardın bəs? Qurudu hardan alardın? Qurud, yox, qurudla eləmirdim. Mən onların Fransanın. Oranın qəşək qatıqları olurdu, yeri gəlmişdim. Valla, hə. Yəni, belə bax, 5 il qəşək yorulur. Sən fransızlara xəngəl yedizdiribsənsə, sənə zaval yoxdur. Valla, mən orada getdim, xəngəl də yedizdirdim. Aşda süzün. Belə... Arada gözdən süzün. Yox, göz süzə bilmədim. Təəssüflər olsun ki, buradan bir balaca elə şərait oldu ki, mən biraz düzdür, deyirlər səhv elədim, mən çünki ölkəmi sevirdim, ölkəmdən ötürü. Həm də mənim valideynlərim burada, doğmalarım burada, Samir, mən yaşaya bilməzdim. Amma indi gedirəm, gəlirəm, sağ olsunlar. Buradan salamlayıram elə hamısın, hər kəsi. Mən istəyəcəkdim səndən bəlkə bir fransız mahnısı oxuyasam bizi təəccübləndirir. Fransız qızı gənə gülə gülə, sən bax, hep bir dərə söz dör yəməm, sən gələ gülə gülə yəni. 5 il mən orada yaşadım, özü də çox gözəl yaşadım, həqqi, sözün həqqi mənasında. Yaxşı, sən bir söz deyim, bax, o Fransada doğmuşsan, burada doğmuşsan. Səncə Azərbaycan tamaşaçısını qani eləmək asandı, yoxsa fransız tamaşaçısını? Aha, gözəl soğardı. Mən sizə bir söz deyim.
Fransız tamaşaçısını qani eləmək asandır, nəinki Azərbaycan tamaşaçısı. Hətta. Bəli. Bilmirlər. Muğamın dərinliyini ona görə. Yox, yox, dərinlikdən getmir. Onlar bizim, demirəm, dəxli yoxdur. Aha. Onlara sevinc oxudu, sahib oxudu. Sadəcə onlar bizim muğamlarımıza o qədər acdılar ki, onlar nə oxusan onu qəbul edirlər. Amma bizim Azərbaycan tamaşaçısına nəsə gərək bilirsiniz, bilmirəm. Əndirabadi bir şey. Əndirabadi nəsə bir şey eləyəsən ki, bu tamaşaçı səni qəbul eləyə. Aha. Bir klassik muğamla indi tamaşaçı yığmaq çox çətindir, Dilara xanım. Mən səmimi deyirəm. Heç kəs məni qınamaz. Bax, muğam oxuyan, mən muğam mərkəzində işləyirəm də. O, biz özdə ayda bir dəfə 15 dənə muğamı, məsələn, biz qoymuşuq konsertə. Ayda bir dəfə, indi fevral ayında mən oxuyacam, şüşlər oxuyacam. Siz təsəvvür edin, bax, mən keçən ayda oxumuşam orta mahur, yanvar ayı, dekabr ayı, üzr istəyirəm. Ən çətin ifa olunan muğamlardır. Şüşlər oxumuşam. Otdum mən Rəşad İbrahimova, tarçalana dedim ki, dedim, qardaş, tamaşaçı klassik musiqini muğamı. Çox, hər tamaşaçı, 10 nəfərin içindən bir nəfər qulaq asa bilər. Bəlkə mənim fikrim düzgün məni başa düşür. Amma bu muğamı biz elə tərzdə çatdırmalıyıq ki, tamaşaçıya. Nə tapdım? Yəni, bunu kompozisiya şəkilində. Bildim. Yəni, mən fikirləşdim ki, orta mahurun üstündə gör hansı bizim böyük sənətkarlarımız, bəstəkarlarımız simfonik əsərlər yazıb, simfonik musiqilər yazıb. Rəşad da sağ olsun. Çox gözəl bir. Çox sedatlı. Çox istəyir. Buradan salamlayıram Rəşad İbrahimovu, bizim gözəl Təbriz Yusifovu. Elə bir gözəl kompozisiya düzəltdik ki, orta mahurun. Və hətta, Dilara xanım, mən sizə açıq deyirəm, mən deyərdim, muğama o boyda zal dolmur. İnanırsınız, qapıda qız dedi ki, Sevmiş xan, biz 40-50 nəfərdə yola saldıq getdi. Allah hamd olsun. Nə gözəl. Çox gözəl bir kompozisiya yarandı. İndi inşallah tələb olunur, fevral ayında 17-sində Şüşlər muğamı ilə Bayatı Qacar muğamı. Onu da yenə bambaşqa bir fərqli şəkildə təqdim edəcək. Təbii ki, bu da olmalıdır, Dilara xanım, inkişaf lazımdır. Əlbəttə. Klassik musiqini pozmamaq şərti ilə, amma mən indi kollecdə dərs deyirəm, təbii ki. Mən uşaqlara Əndirabadı, Bayatı Qacar, Orta Mahir keçmirəm ki, klassik qəlibi öyrədirəm. Mən Sevinç xanım haqqında bir sözü demək istəyirəm, Sevinç, üzr istəyirəm mənim. Buyur canım, mənim əziz qardaşım. Sevinç xanım, yeganə xanım ifaçıdır ki, Bayatı Qacar muğamını ifa eləyən. Bayatı Qacar, Şüşlər, Orta Mahir. Dedim də Orta Mahir Şüşlər dedik, yəni Bayatı Qacarı. Yaxşı, belə bir sual verim. Həmişə sizi klasik, ənənəvi mahnılar oxuyan, görən tamaşaçılar sizdən repertuarda, fərqli bir janrda nəsə gözləsinlər? Fərqli, məsələn? Öz məndən gözlədilər. İndi Sahib İbrahimovun özünün çox gözəl, geniş repertuarı var. Mən tamam əks bir şey. Əks bir şey. Məsələn, estrada. Mən bu yaxınlarda Kuba musiqi oxuyuruq. Amma klassik estrada oxuyuruq. Klassik estrada oxuyuruq biz. Mən onu bilirəm. Müasir estrada. Müasir estrada. Yox, yox. Müasir eləyə bilmək. Klassik estrada. Müasir də oxuyuruq. Yəni, Sevinç xanım danışdı, mən cavab. Dekabr ayının demək 5-i idi. Mənə Kuba sənətçisi var, Yansel. Buradan salamlayıram. Müraciət elədi. Mən sərgiyə getmişdim, beynəlxalq sərgi vardı. Orada çıxışdımdan sonra Kuba səfirliyi mənə yaxınlaşdı. Dedi, Sevinç xanım, siz bu il Kuba Azərbaycan dostluğunun 30 illiyidir. Bununla əlaqədər siz neyə bilərsiniz? Bizim sənətçimiz Yansel bəylə. Çox fərqli bir tərzdə yarat studiyasında, sağ olsunlar, buradan salamlayıram, elə ona rəhbərlik başda olmaqla bütün heyəti. Orada bizim çox fərqli bir Dilarə xanım, çox istəyərdim ki, orada siz iştirak edəsiniz. İnşallah. İnşallah konsertimiz gen olacaq Şamaxı Palasda mart ayında. İnşallah. Və may ayında da Muğam mərkəzində olacaq. Mən belə baxıram gedişata, xaricilərin gözü səni daha tez tutur, nəinki bizimkilərin. Hə, xaricilərə, şükür xaricilərə. Şükür eləyə xaricilərə. Sizcə sahib, belə bir sual verim. Bizim milli musiqimizin ladlarına xarakterik olmayan mahnılar eşidəndə nə inir? Başın yeliyir, hirsindən saqqız çeyniyir. Yəni, özün nətər hiss eləyir sizcə? Yoxsa deyir, vecimə də deyir. Kim nə oxuyur, oxusun? Mən bilirəm ki, sahib, helə musiqilərə ömür boyu müraciət eləmir. Yox, düşüb, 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 oturub, məkandır, oxuyurlar, naynani, naynani, naynani. Məsələn, Samir nə inir?
Ay sağ ol. Qulaq asırsan verirsən, nə bilim vallahi. Hə, elə sahib də həmin nağayıraq. Məsəl üçün sahib gedib irad bildirərmi? Yoxsa deyər ki, vallahi deyərəm köntöy cavab verər. Demə sahib heç kimin qəlbin qıran oğlan deyil. Yox, yox. Heç bir vaxt. Qəlbi qırmırıq. Sonra bizim özümüzün musiqimiz qırılır. Ya söhbət ondan gedir ki, kimsə deməlidir də, onu deməyəsiniz. Dilara xan, mən buradan salamlayıram bütün musiqiçilərimizi. Təbii ki, pis musiqi yoxdur, amma musiqimizi xahiş edirəm. Oğullar, ümumiyyətlə bir söz deyim, bu atma ritim deyilən bir ritim var. Təzə çıxıb, o gələndə mənim, hə, bu ritimlə, o gələndə elə bir mənim başım. Sən beynin qapağı atır. Hə, atır. O beynimin qapağı atır, nədir? Bizim Azərbaycan, bayaq oğlana mən deyirəm, qadan alın, mənə təmiz üşbadan bir qoz var, qəşək onu çal. Bu atma ritim, sahib, bizdə atma ritim olub qurban olub. Bir dəqiqə, üşbadan bir qoz hansıdır? Səncə, onu bir ifa elə görüm. 6-da 8. 6-da 8. Sahib bəy oxudu açılışda düzdür, sən olmasan, o atma... Üşbadan bir qozdur. Qəşək. Sahib, işdir nə dedi? Yox, üşbadan bir qozdur. Dedi ki, sahib üşbadan bir qozdur. Üşbadan elə söz düşmüşən çox hörmətli Dilara xanım. Mahnının müəllifi, yəni Ölməz Məhməd Bağır Bağırzadə, musiqisi də sözlər də Zivər Ağayevandı. Bunları biz mütləq deməliyik efirdən. Ustadın Məhməd Bağır müəllim ruhu, məkanı cənnət olsun, ruhu şad olsun. Nə sualınız var indi bir-birinə bacardığımdan? Heç nə, heç nə. Mən elə sualımı verdim, cavabımı aldım. Mən nəyi demək istəyirəm? Bu yerdə, Samir, səsimiz varmı? Olmamış olmaz. Olmamış olmaz. Yüngül, heç gətirəmirsən. Heç bir dəfə də sınamamışam. Heç sınamamışam. Bir qırıq da, şişin ucunda bir damı. Hələ deməlim, oxuyan idi. Ha, o barxıqın səsi vardı. Oxuyurdu. Sən bəlkə arada bir zümzümə elə, bəlkə var, varsa hansı günü və saxlayasan sən onu? Valla, olsa da mən ondan istifadə eləmərəm. Mən niyə görə soruşuram? Bizdə indi mahnı müsabiqəsidir, indi. İndi. İndi, burada. Aha. Aha, elə bir sahib oxuyur, hər hansı bir mahnı oxuyacaq. Mən mahnı saxladığım yerdə hansı sözdə dayanıbsa, o sözlə sevinci oxuyacaq. Sevinç oxudu. Saxladığım yerdə... Birbaşa siz oxuyun, mən oxuya bilməyəm. Oldu da. Mən bilmirəm, axı, mən nətər oxuya bilərəm. Elə bilədən, ha? Sən mahnının adını deyərsən, estafeti verərsən, bəlkə burada səsin açıldı. Biz deyilə mahnılar seçib oxumalıyıq ki, Samir bəy ifa eləyə bilsin. Çox qəlis. Yo, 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 siz oxuyun. Sözə görə nə gəldi, gəldi. Başlayaq. Beləliklə, yaxşı oxuyana hədiyə verəcəm, Elə belə deyil, valla. Hədiyə gün. Elə bil ki, 5 gediş gedib gələcəyik. Təbriz yolu toz olur, Təbriz yolu toz olur, Üstü dolur göz olur, Səni yanasan ay gün. Həyir dəsmalım götür, Həyir dəsmalım. Ay kız, kaşların kalandır ama gözlerin her bandan şekerden şirin sözlerin gel benim Mən pas. Mənim. Kimlər olmuş gözdaşı, mənim dünyam, mənim dünyam. Kimlər olmuş gözdaşı, mənim dünyam, mənim dünyam.
dünyam. Kenara kaldı dünyam. Dünya oldu. Kaldı da diyecekler. Kaldı. Kaldı. Ne kaldı? Yıldım dünyanın barındı. Her aşkın yüzüne kaldı. Yıldım dünyanın barındı. Her aşkın yüzüne kaldı. Olduğu için galip olmadığı için hediyemi veririm. Yok, hiç olduğu için hediyeni Samir Bey'e verdik. Hele hediyeler var kabahtayı. Söhbet var, söhbet var. Deyirəm, Samir, bu Cemal karakterinə görə səni bir şübhələnənlər var mı ki? Ay, sən niyə belə eləyirsən? Sən belə, nə deyirlər sənə belə, yaxınlaşıb nə deyirlər? Məsələn, Oktay'ın çox xoşu gəlir. Sən yerin gələndə dörd gözdən baxır. Oktay müəllimi də salamlayıram burada. Sağ ol. Allah ömür versin, can sağlıq versin. Çox sağ ol. Valla biz siz nətərdi? Bəyənən həddindən artıq çoxdur. Çünki mən öz ləhcəmlə, yəni hərəkətlərimlə... Təbii, çox təbii. Təbii oynayıram deyən sevirlər məni. Amma tənqid nədir? Hətta mənə... Söyənlər də var. Bir dəvə Targovada gəlirəm, mən xoşlamıram da belə. Başımı sallayıb gedirəm, gördüm qabaqdan iki dənə xanım, xatın bir xanımlar gəlir. Qış aydı, birinin əynində şuba var, birinin əynində dublonka var. Hiss elədim ki, bunlar aristokratdılar. Bunlar mənim böyrümdən keçəndə, məni bir təqdir elədilər. Yoxşu. Da pis. Oha. Dayandım. Kürəşdim can, mən bunlar haqqında nə düşünürəm, bunların dediyi sözə bax. Çöndüm arxalarından, heç nə demirəm, baxıram. Az gəl, gəl, arba çoxuna kişi olan deyəmək, gəl, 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 gəl. Dedim yazım da, təsir eləyib də bunlara bu şey. Sərvinazın başını Allahın oyunun açır da, o Sərvinazın başını. Yazıq bunu vəzifəyə də qoydu, iş verdi, iş kapıcı. Dincəlmirəm, dincəlmirəm. İndi mən bir de görüm.
bu Camal kimileri tanıyırsan mı? Bizim komşu. Allah'a and olsun, biz bu dəqiqə məhəllədə yaşamırıq. Aha. Mən, uşaqlar Bakıya köçüblər, burada yaşayırlar. Mən Gəncədəyəm, çünki serialı orada çəkilirəm. Mən doğma teatrım oradadır, mən hələ ki bura gələ bilmirəm. Bizim qapı, barı bir qonşumuz, Akazlıçka, aha, onun yoldaşı Metsestradır. Aha. Bu da ən yaşdır. Aha. Arvad işləyir buna 5 manat, 3 manat verir, bu da gedir pivnoya. Aha. Hər 5-ci gün biz efirə çıxanda bizim evdə qırğın olur. Mən deyir, duyur, olmuram. Zəng eləyirlər, bu qonşu deyir ki, bəs utanmır mən ağzımı əyib, arvadımı yamsılayır. Mən nə olsun arvaddan 5 manat daha? Deyirəm, valla elə yazılır, mən nə bilim ki? İndi o qonşu ilə qonşuluq eləmək var. Gedəndə bir söz deməyəcək ki, niyə getdin elə dedin? Yox, nə bilir ki, mən hansı qonşunu deyirəm, adını deyirəm. Onu demərəm. Maşallah, sən özün də belə yiyimcir, belə məcis adamsın. Toğuzda çəkilişdə idik. Orada da batdıq işləyə görür. Biz də durmuşuq məhlədə, həyatda gözləyirik ki, uşaqlar gəlsin. Bir də gördük, maşın dayandı, çüştü, tapşırıq ver, onu belə elə, bunu belə elə, bunu belə elə. Aha. Birdən çöndü, baxdı, bura gəl. Mən də belə baxdım ki, böyrümdə bir Sərvinas xanımdır, bir mənim. Kimə deyir bu, bura gəl? Dedim mən, dedi, hə, bura gəl. Bunu gəldim. Amma kostyum şalvardadır, otomaşına. Mən də Ədəbərkəndən dal qapını açıram, ki, oturam. Ayağımın birini saldım, çəyə qarşım ki, xeyr olub, kirəşinə mən tozdan ağarmışam ki. Camal döysən, deyirəm, gedək bir əllərlə bura. A, dedim, a, ki, çəkilişim var, mən əllərlə bura. O qədər, o qədər zənglər ancaq yiyib içməyə çağırırlar. Ancaq sənə yiyib içməyə də. Maşallah görürlər ki, yiyib içən adamsan da. Hə, yəni, yox, yiyirəm, içirəm. Sən rolə elə həvəslə girmirsən, indi çıxanmırsan. Elə də belə qalsın hələ ki. Hələ ki, belə yaxşı gedir. Deyirəm ki, sahib, əgər Məcnun oynayası olsaydı, bəli, səncə sənin Leylin kim olsa yaxşı olardı? Mənim, maşallah, indi bax, tanınan çox dəyərli sənətkarlar mənim hamısı, bax elə Sevinç xanım başda olmaqla, hamısı mənim tələbə yoldaşlarım oldu. Yeri gəlsin, biz bir yerdə oxumuşuq. Neçə özdə sahibin sonra tələbəli illərindən danışacağım. Hələ ki, var qabağda. Hamısı bir-birlə gözəl ifa. Bizim devirdə mənlə tələbə olan qızların hamısı çox Leyliyə layiq olan ifaçılarımızdır. Leyliyə yaraşan ifaçılarımızdır. Hamısının səsi də, özləri də gözəl. Maşallah, sən də belə Məcnuna çox yaraşırsan. Mən Məcnun, məni dəvət eləmişdilər Dilarə xanım o vaxtları. Mən Rəşid Bektov teatrında çalışan vaxtı 96-cı ildə. Məni dəvət edilər. Çox təəssüflər ki, bu həyatdır da. Yəni, insan ömründə bu belə də olurmuş. Mən möhkəm bronxumdan xəstələndim. Mənə 6 ay dedilər ki, 6 ay hazırlaş, 6 aydan sonra gələrsən, bir prosmotor, baxış eləyərik sənin Məcnunluğa mənim dəvət eləmişlər. Çox təəssüflər ki, mənim bir il yarım mənim səsim düzəlmədi. Bronxum xəstələndi. Qismət deyilmiş də. Yaxşı, 3 nəvəsi var, heç deyərsiniz. Oy, maşallah. Sizcə bu niyə belə özəsiz? Maladoyciyə düşdü. Da. Sizcə bu necə olub belə qalıbdır? Hirslənəndə özümü saxlayıb, yeməyimi saxlayıb, yoxsa onu Allah mı saxlayıb? Mən deyim. Allah saxlayıb. Sahibin ürəyi təmizdir, qəlbi təmizdir. Bir insana qarşı paxıllığı yoxdur. Biz, demək, 4 il bir yerdə oxumuşuq. Üstəlik də oradan da bəri muğam yadır. Bir sözlə. Başa düşdüm, hörmətin saxlayan. Həmişə hörmətin saxlayan bir insandır. Çox həddini, həmişə çalışır kiməsə yaxşı, yaxşı nə varsa göstərsin. Yaxşı. Belə qalmaq həm genetikdir, həm təbii ki, yemək içməyənə diqqət eləməkdir. Ən çox bu genetik bir də yemək içməyənə. Və maşallah, siz görürsünüz, deyirsiniz ki, yiyib içirəm. Yeyimcildir, yeyimcil, kəfcildir. Hə. Bax, belə bir şey deyim də, sizcə sahib dostunu düşmənindən ayıra bilirmi? Bax, bax, onu deyim, yox. Yox, ayıranmadı. Ayıranmır. Ürəyi təmiz adam ayıranmır. Həzrəti Mövlana buyurur ki, bizi bilən bilir, bilməyən özü kim bilir. Mən hamını özüm kim bildim. Amma üzdə dost xain insanları çox gördüm. Onlardan da o həmişə... O udar sözü var, udar. Bu rus dilini bilməyən zərbə. Rus dilini bilməyən mənim kimi adamlar həmişə çalışırlar ki, rus sözləri işləsinlər ki, bilək ki, bunlar rus dilini bilir. Həmişə zərbəni də elə o
üzdə dost xain insanlardan aldım həyatı. Bax, biz oxuyurduq, məsələn, məktəbdə oxuyurduq. Çıxardırdı bizi. Görürdüm ki, dərs arası bir xeyli vaxtımız var da. Özdə Sabir bağının içində bir şey kakao verirdilər. Özdə sasiska kalbasa. Sasiska kalbasa özdə kakao da verirdilər. Orada da şey o kocikdə yanında da. Bəh-bəh-bəh gedirdi. Özdə ürəyimiz istəyirdi. Sahibə deyib biz aparsın. Bir dəfə sahib biz aparırdı hər dəfə. Deyirdim, bir dəfə müajırdan öldüm. Məsələn, biri oğlanların biri gözləyirdim ki, oğlanların hansı birisi deyəcək, biri eləyirdi. Gün sahibə deyin də, deyirəm, hər dəfə mən bunu sahibə deyə bilmərəm. Sahib bizə apar gina yemək. Yəni, bax, belə istifadə edib, bax, o vaxtdan istifadə edirdilər ki, sahib aparacaq da, narahat olmayın, arxeyin olun, sahib sizi aparacaq. Yəni, sahib dostu, düşməni elə o məktəbdə oxuyandan ayıra bilmirdi. Həmişə də, amma onu da deyim ki, biz ona bu məktəbdə oxuyanda toylar oxumuşuq ki, biz sahiblə ilk dəfə Asəf Zeynalda oxuyanda ilk dəfə toya sahiblə getmişəm. Özdə qəşək toy oxumuşuq. Maşallah, indi dur burada oxu görək. Hə? Görün, nə qarası sək. Mən sənə neyləmişəm, anay məni pay. Maşallah. Ansamblımıza eşq olsun. Maşallah. Ansambl. Bilə sizə mənim ansamblımda adı da Sözəbən.
Həm sözə bəd, həm himə bərddilər. Ay, sağ ol. Ay, maşallah. Aygün, Humay, sevinci. Oğlanlarımızı demirəm. Mən Aygünün sevinci, Humayı. Bunlarla mən ümumiyyətlə məclisdə çox çalıram həddindən artıq. Aygünə mən həmişə deyirəm ki, bala ənbər. Qadınların, qarmon aləminin... Bəli, bəli. Ən sevdiyim mahnı deyə bu. Ramiz Mirişinin bu əsəri. Böyük Zeynəb xanım ifa edib. Bunu mən... Ən sevdiyim mahnı. İnanın ki, çox sağ olun. Ürəyim, bədənim, vücudum titriyib bu musiqini. Bəli. Allah haqqı. Bunlar da böyük bir şey. Bu mahnı mənim şakərim olur. Bilmirəm, ən sevdiyim mənim musiqidir. Bu ramdara, ramdara çalındı. Elə bilirəm, bütün vücudum titriyir, bədənim titriyir. Ən sevdiyim musiqidir. Bu mahnı mənim, öz də bura gələndə həqiqətən fikrimdə başqa bir mahnı idi. Sağ olsun, Sevinç deyir ki, Sevinç, eladaşım. Mənə qayıtdı ki, Sevinç. Onun ifa, sənin ifanda, mən Muğam teatrında, bu mənim şakərim idi, Muğam teatrında işləyəndə, burada bizim... Azbacı, sənin nə şakərin olur, maşallah, hazırsınız Ramiz Mirişliyanla. Şərəklə şərək eləmişsən. Çox gözəl bir əsərdir, Ramiz Mirişliyanla, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Elə bir ki, Şahnaz Muğamın dəsgahdır da bu, dəsgahdır. Bu arada, mən gördüm ki, bir oynayanda bir qəşən rəqs girdi səndə, mən səndə o potensialı görürdüm deyən. Bir dənə birazdan müsabiqə olacaq, bir dənə söhbət var, onu eləyək, qayıdacam ora, deyəm, deyəm. Qızın gözündən eşinə qaçmır, hep burada. Bir dənə o hadisəni danış, özü bilir hansı hadisəni, bir dənə qulaq asın. Çox maraqlıdır, 95-ci ildə Zərabi teatrından artıq məzuniyyətə çıxmışıq, gəldik Kurtkaşinə, indiki Qəbələ şəhərinə, qastrol səfərinə, çox belə o vaxtı pis devirdi. Nəsə, bizə Allah rəhmət eləsin, Siraj dayı var idi, qəsin sahib müdürü. Dördüncü mərtəbədən qızları ayrı, bizə ayrı bir otaq verdilər. Bizdə çox istedadlı aktrisa var, Zəminə Cəfərova. O da bizlə qastrol səfərində. Bu, hər axşam administratorun otanda damin oynayır. Günlərin bir günü gəldim, gecə saat 2 idi, baxdım ki, administratorun otağı bir bağlaca açıq, işıq sönülü, domino səsi gəlmir. Mən də it oynadan, qaçdım otağa, prostunyanın ortasını cırdım, saldım, belə qara parik taxmışam, Əzrail formasında. Ruslar demiş, naçı pıçkaq düşürəm ki, bunları qorxuzam. Ay Allah, həvəsə baxır. Sən demə, oranın müdürü Siraj dayı, gəlib ki, ay uşaqlar, gedin ayrı otaq da oynayın, bir saat burada dincəlim. Görünə də bu dinlik Mən də gəldim, qapını açdım, eləyəndə belə. Səni natana nəhlət, bu dinləkə gəlsə. Qaxdım Siraj dayı, tez qaçdım otağıma. Səhər onu poqadıda duruyor, belə canavar kimi gözləyir, belə. Düşürəm, sabahın xeyr Siraj dayı. Utanmırsınız. Mən axsaqqalı, o nədir, zəhrim var, kim idi o? Dedim, nədir? Belə hündürdür şey, Əzrail idi, nə? Nə, Qadirə bağır, utanmır, yazdığın heç nədən də xəbəri yoxdur. Qadir də hündür bir şey düşdü ki, sabahın xeyr Siraj dayıdındır, köpək oğlu, qulağının dibinə bilsin. Tam mı sənə məni sən qorxuzursan, bir saat biz qastrola gedən bildik. Qasinsan başında Qadir mənim dağılığına taş atırdı, da bilmiyiz. Onu mən heç şeylə danışmam. Allah səni gündüz. Ay, çox yaxın. Maşallah, Samir bəy həm də duzda damdır. Həm də təhlükəli adamdır, mən deyim. Götürəsən, çaşasan, aparsan qastrola, bilmərsən başıma nə gələcək. Yox, təhlükəli deyil, duzda damdır. Əslində qalanda yol adamıdır. Yol adamdır. Yol yoldaşları. Bir zarafatçıldır. Və bu yerdə, Samir, bir axları oxumadın. Biz də sənə yola verdik ki, səsi yoxdur, oxumur. Oynamağı ki, bacarırsın. Yox, oynamağı bacarıram. Amma vurandan sonra da mən ayağı oynaya bilmirəm. Tanmıram da o. Samir, təsəvvür edin. Yox, mənim suluxum güclüdür. Bax, deyim, mən piyana çalıram, ifa edirəm. Yaxşı. Özü də xalq mahnıları. Yox, o deyim. Amma sama uçuqa. Mən notu, do, re, mi, nə, mən onu bilmirəm. Aha. Doğrudan bilmirəm. Çox maraqlıdır. Sonra skripkada ifa edə bilirəm. Oxumuzdur. Qarmon yoxdur. Menyuda qarmon yoxdur. Bəlkə də vaxt yoxdur. Piyana var. Piyana var. Gəlin görün. Dur görək. Mən nəyi söyləyəm? Piyana var. Ehtiyat dur, ehtiyat dur. Amma royal səsi qoyunca mən... Görsən royal səsi. Hə. Bəli. Yox, not bilməyəsən skripkada. Yox, mən not bilmirəm. Çox maraqlıdır. Thank you.
Oxuya bilərik. Qarmona keçə bilərik. Yarım saat vaxt verin, burada bu fleyta da çalın. Mən də belə bilmirəm, hələ bunu bilirəm. Qarmon o orada şurnalistdə baxdı. Hə, sən nəsillərində var da. Onun vallahi. Bir dənə baxaq da. Əziyyət verəmiş. İşə saldılar imi. İstəsən bir dənə mağara ilə gedək. Mağara yox, ən sevdiyim odur, bax, qoy ora gedək. Keçdi. Aha, aha. Belə dur. Bircədən ona yaraşdım, bax. İşin öhdəsindən gələn, rəqsin də öhdəsindən gələcək. Sabitə qalmadı, başına xeyir. İndi gör nə olacaq. Bura rəqs gəlir, bir milli rəqs olacaq. Siz baxırsınız, baxırsınız. Təxminən yadınıza nə qalsa, təkrar eləməyə çalışırsınız. Kim daha yaxşı təqdim edir?
Təşkilat qrupu bədii rəhbər Lətifə Vəlizadə, çox-çox sevdiyim. Və buyurun. Bunu şey deyin, kim o? Gəl. Çunada deyir, bəhtiyacım. Ha, mən ton yarım, mən gərək 200 kilo arıqlayam, gör oynaya bilər. Sən də özün kimi oynadın, özün kimi. Gəlin, sevin. Dur, Samir bəy oynayın, mən oynaya bilər. Sahib ondan oynayar, siz ikiniz oynayın. Kimdən? Olamam mı? Ha, ha, ha. Bir-bir oynayın. O sənə toymaqdan başladısa, getdi işimiz varmış. Dayan görək. Deyir ki, anam işə gedir. Əla. Evdə də deyirlər ki, anamız işə gedir. Evə işdir. Bravo. Sahib, dur. Sahib, dur. Oynamağını oynamıram. Misiyalarını yerinə yetirdilər. Əla elədilər. Əla, Lətifə. Qardaş. Maşallah, bravo. Maşallah. Çox sağ olun. Sağ ol, Ayça. Mən bir söz deyim, hamı əlaydı. Bu ağır məsuliyyətli, necə deyər, namizədi seçməyi mən Lətifəyə həvalə edirəm. Valla, məni bu... seçməlidir, çünki mən ağıram. Bəli, bəli, bəli. Buyur görək, oturun. Səncə... Səncə. Ha, aydındır. Hə, aydındır. Ha, bizi seç, bizi seç. Yox, onunla oynayıb, onu seçəcək. Yox, yox, yox. Bizi seç, biz əziyyət çək, ya zülüm çək. Mən o topuqların... Bir nəfəri seç. Qan tərə baxmışsan, Allah çox səhəm belə şey. Topuqların üstündə oynamaq çətindir, qadan al. Allah haqqı dırnaq üstə... Dur, dırnaq üstə. Mən gedirəm. Yox, yox, onu eləyəm. Bizi seç, bizi seç, bizi seç. Seçsin, eləyirəm. Seçənlə. Seç. Hamı həqiqətən çox gözəl oynadı. Amma xanım daha geçə oynadı. Sevinç xanım, bravo. Kənə heç nə olmaz, bizim dərslədir. Nə olsa yarı beləcək. Təşəkkür edirəm, Azəri Ateşələt. Çox sağ olun. Çox sağ olun. Və hədiyə partnyorumuz olan İdədən gözəl parfüm. Azərbaycan brendi. İdəmiz, gözəl İdəmiz. Sənin üçün çox gözəl bir hədiyə. Çox sağ olsun. Belə, vəziyyət nətərdir? Alo. Qan qaramadı. Yox. Bu yerdə istəyirəm ki, ekrana sözlər gələcək. O gələn sözdən, hər bir sözdən bir dənə aforizm deyin. Məsələn, bir dənə sözümüz gəlsin. Daş. Bir dənə daşla bağlı nəsə bir daşdan keçən sözdür. Aylel onun abicəz aforizm. Daşdan keçən sözdür. Osmanımızın başına süsün yekə daş. Kimdən nə gəlir desin?
Deyim, mən də... Bir daş altda, bir daş üstdə. Bir daş altda, bir daş üstdə. Aha, yaxşı. Sonra. Növbəti barmaq. Hər barmağında bir mərfət Samir. Ay, barmaqla bağlı söhbət yoxdur. Barmaqla bağlı o qədər söhbət var, bu buranın yeridir. Barmaqla bağlı. Nə hər işə barmaq eləmək. Qızıl barmaq Aygün xanım, bizim gözəl qanım. Ay, maşallah. Xanım Sevinç xanım. Hər biri qızıl barmaq. Bəli. Sonra papaq. Papaq ölsün. Mən onu bilirəm, papaq ölsün. Papaq ölsün? Hə, papaq ölsün. Papaq deyilsən ki, başdan başa qoylasan. Abba, dedi. Bizdə olmadı bir sözü, papaq olsun. Növbəti, ev. Ev bizim, sir bizim. Aha. Evin yıxılsın, ha, bizim ayağımızın altını qazan. Ay, sağ ol. Qarğışıydı, amma keçək. Mən eləyəm, mən nə var? Ağzımdan xeyir sözü. Nə, elə. Sahib, sənə bir evlə bağlı deyişinə gəlmir. Eviniz həmişə ruzi bərəkətli olsun. Amin ilahi, amin ilahi, amin. Növbəti. Telefon. Telefon həm ev yıxır, həm ev tikir. Düzdür. Sən daşla yaxşı başlamışdın. Sonra nə? Telefonçu qız. Aha. Sən elə bil ki, söz altda qalmazdın, daş altda qaldın. Qoy, qoy, içərdə qalsın. Yaxşı, yaxşı. Növbəti. Qızıl. Qızıl. Qızıl, qızıl. Vot qızıl. Hə, vot qızıl. Parmağını demirəm, özümü bilirəm. Özü də qızıldır, çünki qızılın qiyməti, deyirlər, o qızılın bir insanı görəndə, deyirlər ki, nə balacasan, deyirlər ki, qızıl da balacadır. Nə zato belə qiymətlidir. Bir o qədər balaca döyüldüm, amma... Siz balaca deyilsiniz, amma qiymətlisiniz. Qızıl kimi qiymətlisiniz. Qızımızın da xasiyyəti qızıldır, amma bir sözlə var ki, deyir ki, qız qalıqca qızıla dönər, amma o lazım deyir o misal. Ay, sağ ol. Qız elə vaxtında... Heç nitaloma da dönmür. Rumiyyət ona da durur, elə alə qursa yaxşıdır. Qız qalıqca nə qızıla dönəcək. Borç. Hə, borç. Borçlu-borçlu sağlığını istəyir. Ən xoşbəxt insandır, borcu yoxdur. Məncə də, məncə də. Ən varlı adam daha doğrusu. Ay, sağ ol, qəşək söhbət. Ən varlı insan, borcu olmayan insandır. Bəli. Amma indi də ki, borcu olmayan yoxdur. Qonşu-qonşuya baxar, özünü o da yaxar. Qonşu-qonşu olsa, kör qızı mərə gedər. Aha. Yaxşı qonşu uzaq qohumdan yaxşıdır. Ay, sağ ol. Yolda yolçunu, evdə qonşunu bil. Bəli, bəli. Dərman. Bir dənə də bu dərmanı... Dərman baş ağrıda. Səsin dərman kimidir. Canım mənim. Can. Çax-çax baş ağrıda dərman. Dərdinin dərmanı, ay ala göz balam, gözlərin qurbanı, ay ala göz balam. Dərdinin dərmanı, ay ala göz balam, gözlərin qurbanı, ay ala göz balam. Elə burdan da keçirik sözü verir. Sahibim ağzını işidir. Kasırgadan, boraldadır, gardadır.
saçlarımı ağdaran. İller ötmüş, zaman etmiş, saçlarımı ağdaran. Bez getire kaş döneydi, gençliğe adlı diyara. Bez getire kaş döneydi. Çok sağ olun Dilara Hanım. Müəlliflərə demək olar, icazə verirsiniz. Sözləri Aslan Aslanovun musiqisi, Bəhram Nəsibovun. İlk ifası da yenə də həmişə yaşayacaq Ölməz Məmməd Bağır Bağızadə. Bəli, bəli. Çox sağ olun, təşəkkür edirəm. Ha, gözlə, görürsünüz, nə gözəl musiqilər. Deyirəm ki, Gəncə zonasındansan, oranın qəşək ləhcə ilə xüsusi sözləri var. Bəlkə belə bir söz deyəsən, görək biz onu tapa bilərikmi? Gəncə ləhcəsində elə bir sözdür ki, əslində mənim verişimdə belə biz ləhcə ilə sözləri tapırıq. Bir sözdür, görək biz onu tapa bilərik. Qadan alım, sabah gələcəm sizə, bir iş var, gəyib 11 yerdə görərik. Əmələ gəlir. Ailələr nə vaxt gələsən mi qadan alım da? Ailələr. Hə, o da bizim sözlə ailələ. Nə vaxt gələsən bə? Lələ böyük qardaşlıdır. Hə, böyük. Valla, biz tərəfdə, bizim anamcın tərəfdə lələ böyük qardaşı deyil. Ümumiyyətlə, lələ, amma şahsevərlərdə böyük qardaşı baba deyil. Aha. Mən babamcın o tərəfdəndir. Başqa nə var belə məişətdə yeməklə, içməklə bağlı məsələm? Valla, Gəncədə... Gəncənin pulovu var, döyüvası var. Kəlapırı var. Bir dənə sözdür. Sözdür, ləhcə ilə deyilən söz ki, bu ancaq Gəncə bölgəsində işlənir. Qadan alım. Qadan alım. O ancaq bizdədir, başqa yerdə yoxdur. Qadan alımın başa düşdü. Məsəl üçün, zir. Nə deməkdir zir? Nəlbəki. Hə, nəlbəki. Mən bilmirəm, bax, zir nədir. Siz zir deyirsiniz də, Gəncə. Yox, olar demək, Naxçıvan bölgəsində. Bəs bölmə hansı tərəfdə deyirik, bölmə, Nəlbəkiyə bölmə də deyək, bölmə. Abigərdən siz deyirsiniz, ənə Kufruluya, elə. Yox, yox. Abigərdən biz də deyirik. Abigərdən biz də deyirik. Vəzəri nədir sizdə? Qodim. Vəzəri nədir? Aştərə. Aştərə, aştərə deyirlər. Aştərə, biz də aştərə deyirlər. Naxçıvan bölgəsi Qodim deyir. Aştərə. Nə var orada? Məkə, nəyə deyirsiniz? Qarğıdalı. Qarğıdalı, hə. Siz Məkə deyirsiniz? Yox, yox, biz də Qarğıdalı. Mən sizə bir söz deyim. Ağdam zonası ilə biz Ağdamlıyıq da. Gəncə zonası yaxındır. O qadan alım, biz qadan alım deyirik, bunlar qadan alım. Bunlar qadanını ikidən elə bir eləyir. Yox, yox. Gəncələ belə deyir, qadan alım. Qadan alım. Biz deyirik. Qadan alım. Yox, biz bunu... Başına dönüm, qadan alım. Ağdamlar işlədir. Ağdamlar işlədir. Ağcabədə ağdam işlədir. Belə eləyir, qadan alım. Qadan alım. Başına dönüm, az sənin. Başına dönüm, başına dönüm. Nə başına dönüm? Ağali, ağali. Ağali. Ağali, belə söz də var. Hə, var, var. Ağali nətərsən? Ağali nətərsən? Ağali, gəlisən mi? Küçəli. Küçəli, hə. Bakıda deyirlər məhlə uşağı, bizdə deyirlər küçəli. Küçəli, bizdə küçəli. Küçəli. Bizim Ağdamada deyirlər, qadın nətərsən, qadın qalın. İndi bizim də bu yerdə bir improvizəmiz var. İmprovizəmiz nədir? Rəqsin bitmədi bu improvizasiya. Yox, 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 bu veriliş tam başdan əyləncə şov verilişi. Demək, nə olacaq? Sevinclə sahibim bir gəlinlik geyimləri dükkanı var. O gəlinlik geyimlərinə prokata verirlər. Sən də ora satıcı qoyublar ki, bu gəlinlik geyimlərini prokata gəlib istəyən olsa satarsan. Və sən bu paltarları nətər satmısan, neynəmsən, sənlə bağlı söhbət var. Mən onu satmalıyım, yoxsa prokata verirəm. Prokata verirsən. Kişi paltarı yoxdur, ben de gəlin paltarı. Yox, gəlin paltarı da. Duz da elə oradadır. Başlayaq. İmprovizəmiz başladı. Bu yerdə mənim də səsim get-gedə qutarır.
Elə heylə bir fərəsətimiz olsaydı. Sevinç. Hacan. Bacı, sən mənə demədin ki, bu bizim bu Samir işsizdir. Hə, nə olar? Başına dönüm qardaş, bunu işə götür. Nağarif yazıq Samir. Azbacı nağaracaq da, başıma olmazın oyun açıb. Ola bilməz. Nağarmış amamıdır. Nağarmamısan dayı. Qulaq asın, pusat deyəcəm. Nağarif deyir, yazıq Samirin üstündə nə düşmüşsən, səhərdən gələnlər. Geçən dəfə bu gəlin konu yoxdur. Prokat verir. Bunu bir gəlinə prokat verib. Axşam gedib, səhər tezdən qapını kəsib ki, tez olun, prokatı qaytarıb. Mən dedim, qağa, nə varsan sən? Bugün ortadan sonra gəlməli bu gəlinlik onu. Səhər saat 6-da 7-də geyib camatdan şey istəyirsən. Amidur, Samir, sən eləmişsən. Qoy deyim də, ana 3 dənə ən gözəl gəlinlik paltarımız var idi. 13-ünü də vermişdim. Toy axşam olub, qutarıb da səhər. Biri də gəlib ki, bizə... Təcili don lazım. Bir də getdim qapını dövdüm ki, donu verdi. Mən nə dedim? Ay, sənin başına dönünmə. Toy qutarıb da. Toy sahibimlərə zəng gəlib ki, ay müdür, bəs səhər saat 6-da gəlib qapını döyərlər ki, gəlinlik prokatını qaytar. Qardaş, mən ona pul istəmədim. Ay, sən qadın alın, bilməyib dənə, Samir, başına dönün səni. Eləmərəm, bir dəyəm. Gecə neçədə toy qutarıblar. Səhər saat 8-də. Gecə neçədə deyəm, 4-cəndim, 11-in yarısı bəy gəlin çıxıbdır, 12-də də toy qutarıb. Saat 6-da, 6-da, 7-də yoxdur. Mən də 6-da da... Fəs ki, bəy gəlin çıxandan sonra orada toydan sonra nağara var axı. Mən bəy gəlinə durquzmurdum. Mən ev yersin durquzdum ki, o Bir də gəlsələr, deyəcəm, yoxdur. Samir, qadan alım, elə bir də səndən bana bu şəhət gəlməsin. Bax, qada görmə, eləmərəm. Özlə bunun çənəsinə düşmə, ha, düşdün, qutardın. Qalaqda, yalan deyirəm. Sənin gəlib səhər-səhər altıda qapını döysələr, gəlinə inşallah oğlunu evləndirəcəksən. Səhər altıda gəlib döysələr ki, mağazın içi tez ol, qaytar. Mən oğlumu evləndirəndə birinci prokatdan gəlinlik götürməyəcəm, bu bir. Niyə, indi elə prokatlarımız var, hansını rəngsə pay verirəm, götürəm. Birinci əldə, bir dolan paltarlar, bacı. Özüm öz oğluma paltarımı tikdirəcəm, bu iki. Allah qoysa, gün o gün olsun. Elə eləyəcəm, assın ora, qəşəng, ara bir baxsınlar, gələcək uşaqlarına da. Bu bir. İndi də yazıqdır, eləyib, bacım sana qurban olar. Müdür mənə həmişə damlayır. Keçən səbərdə toya prokata vermişdim, gəlin dolu. Qız kompot içəndə sünəsinə tökülür. Mən də o, nə deyirsiniz, nə də o, belə ağardıcı var, nə deyirlər onlar. Xlor. Yox, yox, xlor da öyle. Vaniş. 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 Elə otaqda da öz yerimdə onu təmizledim. Gəldi məndən ilə tükür, sən qadınsan, sən niyə onu təmizləsin? Nə qarım? Sən gərək ki, verin. Xunlar gəlib istəyirlər. Təmizlik var, bana verirdim təmizliyə. Yox idi, onun da işi var idi, getmiş darışlar. Sizin işinizə ciddi olmamanız bizə bu müştəriləri qaçırdır. Saat, məlum sana qurban. Birinci və axırıncı dəfə olacaq, narahat olma. Yox, baxıram, qabiliyyətli oğlandır, düzələcəkdir, narahat deyiləm. Qabiliyyətli olacam da başına dönüm, gedir səhər 6-da paltarı gətirirəm ki, 7-də də başqasına verir. Onların toyu saat 13-də başlayır. Bu bizim üçün çalışır, əsrinə qalanda. Yazıq istəyir ki, bizdə iləli düşək dana. 10-11-də olmuş olsan, 10-11-də onda gəlin bəzənəm. Mən müştərinə tər başa salım ki, bu belə olmalıdır. İncə edək ki, səhər 6-da deyir, nə olub deyir. Ay, sahib məlim. İrayondan gəlmiş deyə başına dönür. İrayonda 12-də başlayıb, saat 4-də qutarır. Eyb yox. Mən 7-də paltarı ona verməliyəm ki, 11-ə kimi bəzənir. Yaxşı, paltarı sonra kim gətdi qaytardın? Hansı paltarı? O deyirdin, saat 8-də, 8-də. Verdiyimi özləri, sağ olsun. Kimdana kim? Qardaşı, gəlinin qardaşı gətirir. Gəlinin qardaşı gətirir. Yox, yox, yengələri gətmişdir. Yaxşı. Hə, yengələri gətirir ki, tərtəmizdir. Yabur çay Allah. Nə bir yabur çay olur ki, yengədir? Mən nə bilim, dedi, yengəyəm. Bəyək demişsiniz, toydu baş qarışıb evdə, indi yengə boş olub, götürüb, gətirib. Çox səhv eləmişsən, qadan qalın. Sahib məlum, zəhmət olmasa təzə donlardan gətirin, o qaçdı, sinəsi qaçdı, bir tərəf açıq, bir tərəf açıq. Növbəti partiya ondan olacaqdır, qəti narahat olma. İnşallah ki, yaxşı bol-bol müştərilərimiz olacaq. Sən başına dönərəm, sən saat 8-də heç kimə zəng vurma. 8-də yox. 6-da zəng eləyib. Ay, dədə. 50 dəfə toy sahibi bana zəng eləyib ki, ay, qardaş, saat 6-da da, ay, müdür, saat 6-da da prokat eləyirlər. Ay, sahib məlim, sənin başına dönüm. Toy axşam qutarır, 6-da xaşa dururlar da. Ona görə zəng eləyib ki, paltarı götürüm, bunlar xaş yiyirlər. Mən də gedim, aparım, verim o bir müştəriyə. Mən nədən nağarmışam ki, pisliyimi eləmişəm. Yox, bu sahib, bu da bizə görə çalışıb da başına dönüm. Paltarlardan. Yox, bu dəfə ağ olacaq. Hə, iki dənəsini prokata vermişəm, nişanlanı varılıblar. O paltar olaraq bu dəfə ağ olacaq, bir də firuzə rəngi olacaq. Firuzə rəngi yaxşıdır ki, ağ nə firuzə, açıq firuzə rəngi. Bir-iki nəfər istəyib, hə, firuzə rəngi gətirərsən, sahib məlum. Açıq firuzəli, bir də... Hə, budur bax. Bir də ki, bizim xadiməsi deyir ki, müdürə sən denə, sən biraz üzlə adamsan, mənim maaşımı qaldırsın, o maaşımı biraz qaldırsın. Hələ, bu saat vəziyyət yaxşı deyil.
İnşallah gələn aydan görək müştərilərimiz nətər olacaqdır. Onda inşallah fikrimdə var. Qaldırma fikrimdə var. Amma saat mən bu ay qoy Samirinkin qaldıraq. Vəziyyət yaxşıdır, bəs saat 6-da götür başqasını verə, məni danlayırsınız. Deməli vəziyyət yaxşıdır. Yəni indi mən də niyə danlayıram? Ona görə danlayıram ki, müştəri narazı qalmasın. Saat mənimkə bu ay bunun maaşını qaldıraq. Qaldıraqmı? Baxarıq. İmkan var. Baxarıq, sən Allah. Onu mən gələcək sonraki. O niyə belə ətəyin, niyə kirlənib, ora belə. Baxarıq vəziyyətə. Sən təmizləməyi özün təmizləmə. Ver gələn təmizlik şirkətləri var onlara. Ver təmizləsin. Ona da mı pul verək? Sabah da gəlib ona mı danlaşaq? Yox, yoxsa elə olar ki, ləkə zadı. Necə qaydımıza görsə bax. Özü barışdan təmizləyir. Elə elə ki, ləkə qalmasın. Biz belə cinə hardan tapacağıq? Görsən qaydımıza qayıdır. Razı olsun. Maşallah, zirəng oğlandı. Bilirəm, görürəm. Maşallah. Bir də qaşdı toqqa gətirin. Deyir o, şadlıq sarayında, işıq vuranda gəlinin bu hissəsi yanır belə, parıldayır, onlardan istəyirlər. O qızılı, o parıltılı donlarla fikrimdə var onlar. Bax, bunlar yaxşı məsləhətlər. Şey, o kabloqlu istəyirlər. Zərri kablo. İndiki gəlinlər hamısı krasovkada tutur. Qaşdı, bir də tüfüllər inşallah gətirməliyik, görək. 36 razmiyədən 38-39 razmiyərə kimi fikrimdə var, bir 7-8 çıxır. Ay, sahib, o günlərin bir gəlin gəlmişdə aldı, əyəqi 41 razmiyər idi, 41 də gətir, qadan alaram səni. O antikvar şeylər olur da, indi baxarıq da, indi görək də. Valla, mənim yanıma gələn 37-dən oyana qalxmıyor, belə hamısı 37-də olur. Yox, valla, 41-birini gəlmişdi o günlərim. Niyə sən də buradaydın, daha nə olur? O, mən, o, bir, onda bu bəyin əyəqini isə razmiyyəldi. 41 əyəq olur. Mənim gəlin dedi ki, gəlin bana 41 əyəq qalmaq. Elə bəzənirlər ki, seçmək olmur ha. Danışıqlar da, salam, bak, necəsiz, öyələ. Mən onu hiss eləmədim. Yəqin sən hiss eləmişsən. Mən da arxadaydım, hiss elədim. Ona görə çıxmadım. Məndə allergiya var elə adamlara. Nə desən, nə desən ola bilər. İndiki zamanda nə desən olar, o da olar. Ayrı müəllim tapşırığını. Ancaq can sağlığı işində ciddi ol. Sən artıq... Mən sənin arxanda dayanmışam, elə yüzümə söz gəlməsin. Yox. Allah eləməsin. İndi baxdın ki, maşallah, zirəng oğlan senin çıxarım. İndi gələn aydan da inşallah ki, çalışacağım səni biraz maaşını artırır. Gəlin belə eləyin də, əgər siz xadimətçinin maaşını artırmaq istəmirsinizsə, başa düşürəm, bir əcət, gəlin onu işdən çıxardaq, onun maaşını mənə verin, mən özüm təmizləyərəm buraları. Yox, o da övünə söyləyir. İndi pandemiyadan qayıtmışıq. Bir iki il pandemi oldu. İndi biraz vəziyyət yaxşı deyil. Allah sizi. O da ailəsinə şöyə Allah sizi qorusun. Ona görə indi inşallah ki, görə nətər olacaq. Başına dönərəm. Özün evdə. Yəni nəzərim də var. Evdə, evdə. Hamınızın, xadimətçinin də, elə Sevinç xanım sizin də, Samirin də maaşını inşallah ki, nəzərim də var. O plasmas bak almışdı, o... Bəli. O deşilifdir, o, mən nə qarım onu? Hə, nə qaracaqsın? Yamaya bilmirəm. Yəti yama, kley ilə yamasın da burada nə var ki? Pul istəyirsiniz də danlısın. Nə qədərdir, nə qədərdir? Gözlə su qurtarsın. Onu üstə gətirəsən. Yox, ay sahib, gözlə su qurtarsın, tamam, o qurusun, o belə zat var, zalentlər. Yox, izalətlə olmuyor, onu ütüsünlə yandırıb yamamaq lazım. Qoşdan tutmuş, izalətlə olmuyor. Nələr eləmişək, gəl orada maxı. Yox, qoşdan olmayacaqdır, o qurusun. Nəyini səbəb tutsayın, nəyə gərəkdir? Bu gəlin, niyə sulayın? Baybacı qurbanı olur ki, ora... Nəyindən əlimizin içməcəksən, deyirəm, əlimizin yüyəcəksən. Yox, indi xanımlar gəlir, don seçmək, ora cürdü, taqqa-taq tökü olmur, axı eləmələ gəlir. Nəzərə almaqla bu səhər altında qapını zəngiləməyi, ondan başqa razı yəmişlərimizdə. Rahat yatsın. Hə, başlıq. Umurlar, hər biri. Çox sağ olun, Sevinç xanım, sağ olun. Sağ olun, sağ olun. Bravo, bravo, bravo. Çox sağ olun, çox sağ olun. Halal Samir, mən sənə deyim ki, səni... O deyir, dərman gözünə, ölü at diri çıxasaq. Mən zirən gözlən elə belə demirəm, axı, maşallah. Hara atsan orada baş çıxar, maşallah, teman tutdu, baka axıttı, bağladı. Bakın, hardan gətirsən, hara çıxar. Hardan gələsə, oğluna şəhərdə olmur, o boyda böyük nəhəng atlıyorum, bəs mələsinə tər olmalı. Həqiqətən, çox sağ ol, var ol, buyur əyləş. Şirkələrdə çox gözəl aktör aktivistlər var, həqiqətən. Bizim Gəncədə Allah cənnərlərinə də rəhmət eləsin. Siz tanıyarsınız, Akademik Milli Dram Teatrının aktörü Telman Əliyev. Bəli, bəli, Allah rəhmət eləsin. Biz onunla bir yerdə işləmişik. Mən onun tələbəsi olmuşam, bir də Faiq Qasımov var idi, Respublikanın əməkdar arası. Bax, o iki nəhəng komik aktörlərin tələbələsi olmuşam. Telman Əliyevlə bağlı çox yaxşı xatirələr var. Bilirəm, mən danışım, sən də yadda düşsə danışarsan, o çox baməz adam idi da həyatda da. Nəsə, buna rol veriblər, rol balaca olub, balaca olub yeri. Baxıb həmkar dostuna, aktor yoldaşına, baxıb görüb ki, onda da azdır yeri, baxıb bir, səndə də reseptdir.
Bəlkə Sadır yadıma düşər. Eləsin. Telman Əliyev, mən buradan onun yoldaşı Zemfira xanıma, mən ona ana deyirəm, salam söyləyirəm buradan. Salamlayırıq buradan. Telman Əliyev həmişə Gəncəyə gələndə bizdə qalırdı. Belə deyirlər də, indi qalmasın. Mən də Bakıya gələndə həmişə onlarda qonaq olurdum. Həmişə biz yiyib içirdik, axşam gedirdik bizə. O yatırdı ikinci mərtəbədə. Bizə də ikinci mərtəbəyə qalxanda bu pilləkən belə coduydu da, oranı nə bilim zulumla elə düzəltmişdilər də o vaxtı. Bu da çox güclü rəssam olub. Doğrudan rəssam olub ki, Telman Əliyev. Dayı, biz ona dayı deyirik. Dayı, bir dənə fikirləş də, bunu sən rəssamsam, onu neynəmək olar? Dedi, oğlum, indi işçiliyəm, səhər deyərəm. Səhər durduq, zaftırıqı düşəndə dedim, dayı, bəs bunu fikirləşdi, neynəmək olar? Deyir, saat 3-də durdu, bir ona baxdım, bir qırağa baxdım, bir ona baxdım. Taftım onun əncamını, dedim, nədir? Oranı deyir, sadəcə olaraq ayıq çıxıb düşmək lazımdır və salatı, heç olaqdır. Çox var məzədə, Allah rəhmət eləsin, məkanı cənnət olsun. Mən ümumiyyətlə, mənim də gəncəllərlə bağlı çox gözəl xatirələrim var. Gəncə Filarmoniyasında işləmişəm. İlk cəmatı, çox, bəli, çox qonaq pərvər. Mən buradan bir daha deyirəm, Allah fikirət verdiyə və rəhmət eləsin. Mən də xan müəlliməyə çoxlu salamlarımı yetirir. Məni ora Filarmoniyaya fikirət verdiyə aparmışdı. Özdə o da Filarmoniyaya el işləyirdi ki, Allah biz, siz mən təsəvvür edin, bu çox... Yuxu kimi serialının çəkilişlərini düz bir İl Gəncə Bakı getdim, gəldim. Gəncəllərin həqiqətən böyük sevgisini, diqqətini, rəğbətini, məhəbbətini gördüm. Yaxşı ki, varımızsınız, hər zaman var olun. Və bugün səlahiyyətli nümayəndəriniz Samir Abbasov buradadır, yanımızdadır. Və gələn ayaqlarınız var çox olsun. Çox sağ olun, Dilara xanım. Biz sizə təşəkkür eləyirik. Biz təşəkkür eləyirik. Çox sağ olun. Və bizim sizə hədiyələrimiz var. İstəyirəm çox gözəl, sizə. Çox belə maraqlı bir verilişdir ki, adam sərbəstdir. Özün tapır burada, həqiqi. Bəli. Özüm sən. Bizim baş sponsorumuz inşaatın bəzəyi olan Solida'dan hər birinizə, əgər tikinti işləriniz olarsa, hər birinizə 50% endirimlə Solida... Bunu 5-6 ay qabaqda desəniz nə yaxşı olardı. Doğrudan, indi də geçdi. Bəzəyi evinə köçüyüb, yeri gəlir. Aa, köçmüsünüz. Sağlıqla. Çox sağ olun. Ona bax, nə lazım olsa, Solida huzurunuzda, özdə endirimli qiymətlərlə, yüksək keyfiyyətlə xidmətinizdədir. Allah razı olsun. Və hədiyyə partnyorumuz olan İDE-dən sizin hər birinizə hədiyyə. Və ya oynayanda Sevinç xanım odur, amma sizə də var. Çox sağ olun. Deyirəm, sən elə belək, bəyəxtan davət, bəyəxtan bölüşdürəcəkdim. Bəyəxtan belə verir, onu nətər bölək, biz onu bölə biləcəyik. Hamada da olsa yarı böləcəkdim. İDE çox gözəl ətirlər var. Çox minnətdaram, sağ olun. Sevinç xanım iki dəfə aparır. Buyurun. Sən prizin, çox sağ olun. Bəli. Aynı çox olsun. Bəli, buyurun. Sonra sponsorumuz Chico-dan hədiyələrimiz var. Nə gözəl. Tabii sen de ben meşro götürüp gelerdim. Sen kadın abi. Gelin meşro götürüp gelerdim. Onda bu hafta biz pazarlığa gitmeyelim. Boşuna dön. Söhbət var ha. Yuxu kimiyə bu həftə buna qəşəb elə çıxdıyə. Söhbət var ha da baxırsınız. Bu həftə maraqlı seriyasıdır. Sizin tamaşalarınızda Çiko'dan çıxdıyə baxırsınız. Və bu arada yeri gəlmişkən sizə də deyim, tamaşaçılara da deyim ki, hazırda Park Sinemada bizim kinoteatrları həqiqətən lərziyə gətirən Geri Dönənlər filmimiz gedir. Bu film sözün əsl mənasında çox böyük səs-səda doğurdu. Vaxtınız olanda, əziz tamaşaçılar, siz də bir baş çəkin. Mən ümumiyyətlə qoyum sizə bir söz deyim. Yəni, mən bunu üzvə qarşı da deyin demirəm. Ümumiyyətlə, mənim ən çox sevdiyim indi müasir aktyorlardan gedir. O keç, o karifeylərimiz ki var. Amma Dilara xanım hansı? Dilara xanım girdə, sanırım belə gələcəyən karifeylərdir. Hansı kinoda varsınız? Əfsanə qaydıra bir 50 dəfə baxıram. İndi gedib elə o sinemalarda dediyiniz filmə də inşallah baxacaq. İnşallah. Həqiqi sözün həqiqi mənasında. Mən sizə, sizin ailəyə, sizin qardaşınızı, mən ona həmişə harada olursam, onu necə təqdim edirəm? Ərtoğrulumuz buradan deyirəm. Belə Ərtoğrul kimi. Təbii ki, Cavid Ömrü filmində çox gözəl bir, hər ikinizin. Çox sağ olun, təşəkkür edirəm. Çəkilən filmlərdən biridir. Çox sağ olun. Sağ olun. Bu yerdə sizə möhtəşəm ölkənin bir nömrəli gül çiçək salonu ağ çiçəyimdən gözəl güllər var sizin üçün. Həcini buradan salamlayaq. Sağ olun. Buyurun. Təşəkkür edirəm. Nə gözəl. Çiçək ağ çiçəyim, ömrümə bənzər ağ çiçəyim.
çiçek, ah çiçeğim, ah ömrüme bezek, ah çiçeğim. Ve benim öz teşekkürlerim de var. İsteyirəm teşekkürümü bildirim. Geyimimə görə hər zamanki kimi geyimlərimi dəyişilməz ünvanı Vəkilova Ateliyə sonsuz təşəkkürlər Gülə xanım. Yaxşı ki varmışsınız. Sizi dünyalar qədər çox sevirik. Saç düzümümə görə gözəllər gözəl stilistim Şəlalə xanıma təşəkkürümü bildirirəm. Makyajıma görə isə əvəz olunmaz vizajistim Günəş Nura, sünkar Günəş Nura. Sonsuz təşəkkürlər. Hazırda üzərimdə gördüyünüz bu qızıl brilliant zinət əşyalarına görə Zərgər Anara sonsuz təşəkkürlər. Sözə bənd, hər birinizə sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun. Əziz dəyərli, bir-birinə dəyərli qonaqlarım var olun. Yaxşı ki varmışsınız. Hər zaman gəlin. Gözəl simanızı görək, gözəl söhbətlərinizə qulaq verək. Çox sağ olun. Və sonda istəyirəm ki Sahib bəy öz möhtəşəm səsi ilə, Sevinç xanım möhtəşəm səsi ilə canlı-canlı bizə oxusunlar. Böyük məmniyyətlə. Bacardığımızdan kasıbın olalım. Buraya sən də oxuyun.